Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 əsas yaşayış kompleksində mərkəzə yaxın, ümumi sahəsi 50 kvadrat metr olan 2 otaqlı yenicə təmiri mənzilimiz satışa çıxmışdı. Mənzilimiz studiya tiplidir. İlk növbədə mən sizi koridorla tanış edeyim. Belə bir kladovka da var. Hamam otağıdır. Bu isə mənzilimizin yataq otağısıdır. Gördüyümüz kimi böyük faner yerləşdirilib. Mənzil qonaq otağının kuklanın arası ayrılıb. İki pəncəri gördüyümüz kimi ayrılıb. Böyük bir şəkildə studiya tipli mənzil düzəldilib. Bahalı mətbəx mebelidir. Formadadır. Və sanitar qovşağını da sizi tanış edeyim. Sanitar qovşağı da genişdir. Kifayət qədər böyük ölçülərdədir. Mənzilimiz 6 mərtəbənin hündür birinci mərtəbəsində yerləşir. İstəsəz mən buradan hündürlüyü də göstərim sizə. Evin hündürlüyünü də gördüyünüz kimi yerdən çox hündürdür. Elə bir ikinci mərtəbədir. Evimiz haqqında ətraflı məlumat almaqdan ötürü aşağıdakı nömrələrə zəng edib əlavə məlumat ala bilərsiniz. Buyurun, bizi izləməkdə davam edin.